Məktəbə qədər təhsil Azərbaycan Respublikasında fasiləsiz təhsil sisteminin ilk pilləsi kimi fərdin, cəmiyyətin və dövlətin maraqları nəzərə alınmaqla davamlı inkişaf etdirilən prioritet fəaliyyət sahəsidir. Qəlbimin başında qıvılcım yanır, ey vətən, sən onu sönməyə qoyma. Uşaqların məktəbdəki uğurlu təhsili, şəxsiyyət kimi formalaşması məktəbə qədər dövrdə qoyulmuş təməldən əhəmiyyətli dərəcədə asılıdır. Bugün bağçalarda körpə fidanların sağlam ruhda böyümələri üçün mühüm addımlar atılır. Elə buna nümunə olaraq Abşeron Xızı Regional Təhsil İdarəsinin tabeliyində fəaliyyət göstərən Sumqayçər 47 nömrəli körpələri və uşaq bağçasını göstərmək olar. Aytən Kərimlinin rəhbərlik etdiyi bağçada gələcəyimiz olan uşaqların təlim tərbiyəsinə xüsusi diqqətlə yanaşılır. Sumqayçər 47 saylı körpələr və uşaq bağçasının kolleksivinin fəaliyyəti bilavasitə uşaqların mənafeyinə xidmət etmək istiqamətində yönəlmişdir. Çalışırıq ki, gün ərzində uşaqların həyatını maraqlı və məzmunlu quraq. Əsas məqsədimiz körpə vidanların vətənimizi, azad Azərbaycanımıza layiq, o cümlədən müasir dövrün tələblərinə uyğun olan vətəndaş yetişdirməkdir. Dövlətimizin məktəbə qədər təhsilə diqqət və qayğısı üzərimizə düşən vəzifələri yerinə yetirməyə imkan verir. Prezidentimiz cənab İlham Əliyevə və birinci vitse prezident Mehriban Əliyevaya məktəbə qədər təhsilə göstərdiyi diqqət və qayğıya görə öz kolleksimiz adından təşəkkür edirik. Məktəbə qədər təhsil vasitəsilə uşaqların erkən yaş dövrlərində əqli, fiziki, yaradıcı potensial və mədəni səviyyəsinin inkişafı, psixoloji dayanıqlılığı, estetik tərbiyəsi, sadə əmək vərdişlərinə yiyələnməsi, ətraf aləmə, şəxsi sağlamlığın qorunmasına həssas və şüurlu münasibəti, zəruri həyatı bacarıqlara yiyələnməsi və şəxsiyyətinin formalaşdırılmasının əsası qoyulur ki, adı çəkilən bağçanın da kollektivi vəzifələrinin öhdəsindən layiqincə gəlir. Uşaqların hər tərəfli inkişafında yüksək keyfiyyətli qidalanma da böyük əhəmiyyət kəsb edir. Abşeron Xızı Regional Təhsil İdarəsinin tabeliyində fəaliyyət göstərən Sumqayçər 47 nömrəli körpələri və uşaq bağçasında da buna böyük diqqət yetirilir. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.